Bugün ciddi bir xəstəlikdən dediyiniz kimi danışırıq. Görmə sinirinin atrofiyası. Mənə elə gəlir, öncədən tamaşaçılar, izləyicilər biraz az məlumat alıblar bu xəstəlik barədə. Ona görə qərar verdik ki, bugün məhz bu problem haqqında danışaq. Çox təşkil edir. Bəli, əlbəttə ki, ümumiyyətlə görmə siniri nədir? Tamaşaçılar bilsinlər. Görmə siniri gözümüzə bildiyiniz kimi işıq və görmə verən bir sinirdir. Və əgər görmə siniri hansısa səbəblərə görə çalışmasa, göz görməyəcək. Görmə siniri qanqliyoz sinir hüceyrələrindən və sinir liflərdən ibarətdir. Görmə sinirin atrofiyası nədir? Göz dibindən baş beyinə məlumat ötürən sinir liflərin quruması deməkdir. Onlar qismən quruya bilərlər ya da tam quruya bilərlər. Ona görə məhv olan liflərin miqdarından asılı olaraq deməli, hissəvi görmə sinirin atrofiyası müşahidə edilə bilər ya da tam görmə sinirin atrofiyası müşahidə edilə bilər. Nəyə görə yaranır bu xəstəlik? Deməli, cürbəcür xəstəliklər törədə bilər görmə sinirinin atrofiyası. Məsələn, oftalmoloji xəstəliklərdən qara su, qlaukoma. Bildiyiniz kimi, qlaukoma zamanı gözdə təzyiq artır və təzyiq artanda görmə sinirə təzyiq göstərir, görmə siniri sıxır və görmə sinirinin lifləri məhv olmağa başlayır, yəni quruyur, belə deyək, görmə qabiliyyəti itir. Görmə sinirin nevriti zamanı. Görmə sinirin nevriti görmə sinirin iltixabı deməkdir. İltixab hər hansı bir səbəblərə görə yarana bilər və görmə sinirin iltixabından sonra əlbəttə ki, bu sinirdə yenə də qurulma prosesləri baş verir. Cürbəcür kəllə, beyin və göz travmalarından sonra yarana bilər. Sonra yoluxucu və virus xəstəliklərdə yarana bilər. Hətta deməli, zəhərli maddələr ilə zəhərlənmə nəticəsində biz çox görmüşük. Metil spirt zəhərlənəndən sonra bir çox pasiyentlər müraciət ediblər bizə. Bütün bu sadaladıqlarım görmə sinirin ikincili atrofiya növlərinə aiddir, yəni qazanılma növ atrofiyalarına aiddir. Daha tez-tez məhz qazanılma atrofiyaları müşahidə edilir. Bundan əlavə var görmə sinirin birincili atrofiyası. Birincili atrofiyası bu artıq irsən ötürülən bir patologiyadır. Yəni, uşaq artıq anadan gəlmə bu xəstəliyi ilə doğulur. Yəni, müstəqil xəstəlik kimi inkişaf edir və təəssüf ki, görmür. Və uşaq anadan gəlmə görmürsə, təəssüf ki, heç bir müalicə üsulları artıq bu gözdə görməni bərpa etmək mümkün deyil heç bir müalicə üsulları ilə. Simptomları nə olur? Yəni, hansı şikayətlərlə bizə müraciət edirlər? Əlbəttə ki, görmə qabiliyyətinin zəifləməsi, görmə sahənin daralması. Bildiyiniz kimi, görmə itiliyindən əlavə bizdə görmə sahə var və görmə sinirinin atrofiyası ilə olan pasiyent görmə sahə daralır və onlar ətraf mühitdə normal orientasiya edə bilmirlər. Sonra rəng duyğusunun pozulması müşahidə edilir. Təsvirlərdə tünd ləkələrin əmələ gəlməsi olur. Hətta göz hərəkətləri zamanı narahatlıq hiss edilir. Yəni, bu kimi şikayətlər ilə müraciət edirlər bizə pasiyentlər.